Rusiyadan gələn Azərbaycan vətəndaşının idarə etdiyi yük nəqliyyat vasitəsinə Samur gömrük postunda gömrük baxışı keçirilib. Sürücü nəqliyyat vasitəsində gömrük orqanına bəyan edilməyən, gömrük nəzarətindən gizlədilən hər hansı predmetin olmadığını bildirsə də, avtomobilin qoşqusunda şübhəli təsvirlər müşahidə olunub və yükə yoxlama qrupu tərəfindən təkrar baxış keçirilib. Nəqliyyat vasitəsinin qoşqusunun döşəməsi sökülərkən əvvəlcədən quraşdırılan gizli saxlanç yerindən gömrük orqanına bəyan edilməyən gömrük nəzarətindən gizlədilən 8 adda 282.200 ədəd siqaret, 4.320 ədəd pirotexniki vasitə aşkar edilib. Faktla bağlı araşdırmalar davam etdirilir.